uzaqlığı gətirən, ailəsində və cəmiyyətdə hörmət qazandıran cəhətlərdən biri onun özünü tapması, öz sənətinin ustası olmasıdır. Azərbaycanın ilk poliqrafçı alimi, iqtisad elmləri üzrə fəlsəfə doktoru Şəddad Çoxarov böyük və mənalı ömür yolu keçib. Bu illər nəşriyyat və poliqrafiya sistemində çalışır, daim yenilikçi mütəxəssis kimi böyük nüfuz sahibi olur. Bununla bərabər Azərbaycan Jurnalistlər Birliyinin, eləcə də Azərbaycan Respublikası Mədəniyyət İşçilərinin Azad Həmkarlar Fədrəyəsət Birliyyətinin üzrəyir. Vəziyyətçüdən çox ilmi əsər, məqalə və günatistik hekayələr mühəmmətidir. Bugün 75-nə alınma çıx, yüzü al gəlir. Bizim poliqrafiya institutu Sevin Mülyasində yalnız Moskva və Lvov deyil. İki institut var idi poliqrafiya institutu. Moskva və Lvovda. Moskvədə institut yox idi. Texnikumlar var idi. Amma Azərbaycanda hətta ayrıca texnikumda yox idi. Burada yalnız yerli sənaye texnikumun məzmində poliqrafiya şöbəsi var idi. O, demək ki, poliqrafistləri texniki səviyyədə oxudu və bitirdi. İstindən müdafiə eləmiş yoxdur. Ona görə məhələtli ciqarı poliqrafçı alın sanır. Azərbaycanda poliqrafiyanın demək ki, rentabili insanını alimləri adlanır və orada mən riyaziyyatı tətbiq eləmişəm. Hətta mənim rəhbərimi təyin eləməyi də Moskva çətinlik çətirdi. Çünki riyaziyyatı bilən poliqrafiyanı bilmirdi. Poliqrafiyanı bilən riyaziyyatı bilmirdi. Və çox büyük üniversite karindasyonlu metodlar yazacaklar. O usulla rentabilliğe tersi bilen amillerin miktarını sahip vermişler. O dönemde ise sadece maşallah da çok sahip edilir. Azide bir nefere ben taktım o riyazi dosturları belgi ve olay vasıtasıyla onu saydım ve sunut edildim. O çok Yeliyana İstisayi Milyasında Yeliyana İstisayi Tabii büyük bir milyasında riyaziyatı poliqrafiya təhsil edəmişəm. Şəddət Cəfərovun ata-anası Lənkəran rayonunun Dərmətik qəsəbəsindədir. Bu qəsəbənin 30-cu illərinin depressiyası bu ailədən də yanıb. Belə ki, onun babası Hüseyin kişi 1427-ci ildə Kulat, Qolxamaq qəmpası ilə oğlu Məqdətlə uzaq Sibirə sürgün etmiş. Sürgündən sonra Hüseyin Şubakiyə köçürüb ailəsi ilə Qafasda məsumlaşır. Talihin qismətli ilə Şəddət Nurda doğru Cəfərov 1940-cı ildə Bakı şəhərində qalır. İlkən ana fəaliyyətdə başlayır. Ərbədən sonra atamdan qızıdan bizi götürür, götürür Bakıya. Böyük qardaşım isə Cəfər Haqqıbədad Bakı Dövlət Üniversitetinin jurnalist fakültəsini qutaran ilk məzunlarından. O da Azərbaycanda işləyirdi doktor. Ona xaricin edildi, bəlkə sizdə bir iş olan xaricin edildi. O da Pagət Simpadrafiya çəkilmərində orada 26-lar haqqında Bakı mətləsi orada sinografi çəkim var və çox zəhərli, çirkli bir çəkidir. Apardı, göstərdi, mən razılaşdım ki, mən mütlə işləmək istəyirdim. Qarımın 30 ili poliqrafçıların, mətbəyə işçilərinin, jurnalistlərin arasında keçir. Bu mütlə bir-birindən maraqlı insanların Şəddət Cəfərovdan ilk tanışdığımız zamanı işimiz də çox çoban edir. O vaxt məni Şəddədə bağlayan cəhətlərdən biri də onun zəhmətsevərliyi, ağlı, içindəki məsuliyyət duyurusu, poliqrafiya işinə girdim məsuliyyəti və bu sahəni elmə araşdırma mövzusu kimi öyrənməsi. Azərbaycanda poliqrafçı çox olsa da, bu sahə ilə bağlı elmi iş yazan, müdafiə eləyən, poliqrafiya üzrə alim olan üç mütəxəssisdir. Bu baxımdan Şəddət Cəfərov Azərbaycanda poliqrafiya elminin pioneri ət qarınmışıdır və bunun qədər fərq edə bilər. Sabit Lüksan Xan, Həyət Qəsli. Hem böyle yavaş yavaş inkişaf ilerledi ve öz sanatını ise çok böyle maral gösterdi o sanatı.
se fosse il grande ragazzo di 16 anni, dove mi sono avanti di 6 bimbi, adesso abbiamo tutti i adesso, io sono stati 8, avevo 8 questa volta, saltellare, ma scrisse la ragazza per il giorno, saltellare il mio video perché da qui sia. Guardisda, non ho bisogno di regia, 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 non ho di onun atası da poligrafiya təxəssüsüdür. Bəl, vaxtı təcrübələrində tez apardı, direktor yanına göstərdi, gəldi, göstərdi, əfələm neyini, fərqli şəkil hazırlayıb, hala 6-cı dərəcədə verdilər mənə. Belə mən, demək, orada müxtəlif vəzifələrdə ondan sonra istədiyim mətbədə və nəhayət 66-cı ildə baş mühəndisi 26 yaşında ən böyük resmən, ən böyük kitab mətbəsi, deyilmətlər mətbəsi. Ora baş mühəndis təyin edilir. Daim günlük üsulün deyilən şəhərdə Soforov əsrəşi alimlərin kəşflərinə xüsusun olub göstərir. O, 1958-ci ildə Respublikada ilk dəfə rəqli şəkillərin çapı üçün köşələrin hazırlanmasını ayrılır. Bir zamanda çap şəklində yüksək çap üsulu ilə işləyən alman istehsalından daha sürətli Vectoris Front maşınlarının istifadə edilməsində ilk təşəbbüs göstərir. Aynı zamanda tahsilimi devam edildi. Bakmada işte Gülüş'te yedir. Adra Pedagoji Üniversitim Yazı Fakültesi tutardı. Sonra Poligrafi Üniversitim tutardı. Sonra Hamim Üniversitim, Moskva Poligrafi Üniversitim aspiratörası tutardı. Ve orada aspiratörümde müdafiye edildiğinden sonra benim rahmetim tanışamda dedi ki, şimdi Azerbaycan'ın ilk poligrafçı ağabeyi sarılması. Benim adım Şekil. O vaktan beri ve liderler ve ilk paylaşı aldığım kimi ve şehretlendim. Ve öz elmi eserlerini yazdım. O elmi mevallarını Moskva Paragrafı jurnalı vardı. Yegane sayı jurnalıydı. Orada sepil ettirdim. Ayrıca kitapçalarında çap oldu böyle eserleri. Ve nihayet bu yakınlarda, daha doğrusu 2013 yılında üç defa olarak Azerbaycan'da, Azerbaycan dilinde kitap çapı adında 200 sayfadan artan bir kitap çapı ettirdi. Meşruiyet sahasında kazandığım devletlere göre Şambat Yaparız, Yılan Asfaltlar Meşruiyetine baş direktör vazifesini teşkil etti. Burada da Şambat Yaparız, yazıkların ofset üsülüğünün çap olunması, kalın ciddi kitapların meşrulaması için kaygılar hazırlığı tartışmıştır. Üniversitesi 3. yılda Batı'da büyük bir matbaat çizgi yeni kitap matbaası adlandı ve 76. yılda beni orada direkt atayın ettiler. Esasen dersini çap edemeyi için istikameti götürmüştü matbaaya. Ve orada direkt atayın edenler o matbaadını 50%'den artık puan vermiyordu ben orada atayın edilmelerine. Çok ve çekmenin yaşı da çok. Çünkü işler de çok zarar gelmişti. Ama buna bakmalar matbaayı kaldırdı. Ve bir yıldan sonra eseri üzere keçi kırmızı bayrağı kazandı. Bu Lanski Pravda meşruatı bizim komünist meşruatından 2-3 defa büyük bir meşruatıdır. O meşruat da çok büyüğünde kalmıştı. Ve orada ben başta yaptırmışlarım 5. Orada da bazı sorularını çıkarttım. 90. yılın hadiselerini başlayanda ben artık dakik kanala geldim ki rakına kayıtmalı. Ben de rakamda bulunuyor. Ona göre de kayıttım. Ve burada tezler Azerbaycan Meşruat'ın direktörü istedi. Kardeşliğimizde birbirimize karşı başlıklı hürmetimiz, yüksek samimi münasibetimiz, karakilik anadolarımızı Tavlayı ele getirip ki, Gönçün aşıyatında redaktör şeyden görüşlemişen, hemen illerde şerbet müellimden daha çok yaratılık alanlarım oldu. Şeysen benim kitablarımın şu yüzü görmesinde şerbet müellimin kalıcısı çok iyi. Şu
هرچی تنگمون مدرسه این بدن اولیسی در جیت اشکیدن فعالیه پوستری و حالا دستش که دارد خط سکن مرگوی و سکن مرگوی خواهد بگیم چه هنری کامپیوتر صرف کسی میدانه یا دیگر و یهون سفر افتاد ایچی اتاردن ایداره که اتاردن و یهون سفر ایچی میخواد افتاد ارازی شفتا و چه سفرده و سفر این جایران دیگر چه با سفر از این ایچی نزید و مثال فلکلردن از سلگان روس، انگلیس و آلمان گنبرنده پایگرافیا و به سرهای درست دارزدن یه شب محصولارم ایرانست. افترالاران کشکلارم اهمیتنی سمرانلیم تجربدن خصوص و جانه پایگرافی آلم کنی روسیا با، فرانسا با، آلمانیا با، اسویس با، ترکیا با، ایران با و بسه ایرکلرده دولتا فلم کنفرانسلارده از ابرجان تمسیلیم. این زمانده دولتا کتاب سرگیلارمده هر وقت شد من حاضر زمانی که تا آنجا نمایش الکتریک می‌زند.